Ben hemşe fakretmişim. Bugün de fakredirim ki, ben Azerbaycanlıyım. Hele yaşayıram, gelir nefesim. Vatan uğrunda döyünür nefsim. Sona kadar ülkeme bağlıyam. Çünkü ben Azerbaycanlıyam. Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin birbaşa dəstəyi ilə yayımlanan Mən Azərbaycanlıyam Milli Bilik Yarışması növbəti buraxılışı ilə efirdədir. Azərbaycanı növbəti dəfə tanımaq və tanıtmaq üçün bilik meydanımızda yeni gənclərlə görüşürük. Və bu gənclərin qalib olma həvəsi, bunun üçün göstərəcəkləri performans şübhəsiz ki, bugünkü oyunumuza maraq qatacaq. Düşünürük ki, bizi qarşıda maraqlı dəqiqələr gözləyir. Bir qədər sonra oyunumuza start verəcəyik. İndi isə bizi ekran qarşısında izləyən gənclərimizə müraciət edərək deyirik, əziz gənclər, siz də bizimlə bu meydanda yarışmaq istəyirsinizsə, hal-hazırda ekranda gördüyünüz elektron ünvana daxil olun, qeydiyyatdan keçin, seçim turuna qatılın, bu turdan uğurla keçin və gəlin biliklərinizi nümayiş etdirərək qələbə qazanın. İndi isə bugün yarışacaq iştirakçılarımızı sizə təqdim edirik. Beləliklə, tanışlıq. Fərid Quliyev, Veysəl Əhmədov, Anar Qasımov, Cavidan Cəfərli, Lalər Zazadə və İntiqam Ələkbərov. Hörmətli tamaşaçılar, iştirakçılarımızla tanış olduq. Əziz iştirakçılar, hər birinizi salamlayırıq. Uğurlar arzulayırıq sizə və ilk öncə yarışmamızın şərtləri ilə qısaca olaraq sizi tanış edəcəm. Bizim yarışmamız 3 turdan ibarətdir. Seçim oyun final turlarından. Seçim turumuzun qaydaları belədir ki, mən seçim sualını səsləndirəcəm, vaxt getdi deyəcəm, studiyada zil səs səslənəcək. Bu səsdən sonra siz düymələrinizi basırsınız və kimin işığı birinci yansa o cavab verəcək. Düzgün cavab verilsə iştirakçımız oyun turumuza keçir. Oyun turumuzda da 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. 5 mövzudan siz yalnız 3-ünü seçirsiniz. Hər mövzuda 3 sual var. Ümumilikdə 9 suala cavab verməli olacaqsınız və düşünməyə 20 saniyə vaxt veriləcək sizə. 2 dəfə kömək götürə bilərsiniz. 9 suala cavab versəz, finala keçirsiniz. Final turumuzun şərtləri isə seçimlə eynidir. Belə, təklif edirəm ki, keçək seçim sualımıza və sual belədir. Muğanın şimal hissəsində Kürlə Arazın qovuşduğu və bu inzibati rayonun ərazisində yerləşən su qovuşanda aparılmış arkeoloji tədqiqatlar bölgənin eramızdan əvvəl 6-cı minillikdən başlayaraq tarixi keçmişini, məişət və təsərrüfatını işıqlandırmağa imkan verir. Görkəmli Azərbaycan opera müğənnisi Lütfiyar İmanov da məhz bu inzibati rayonda dünyaya göz açmışdı. Söhbət hansı rayondan gedir? Vaxt getdi. Anar Qasımov. Anar, buyurun. Məncə Sabirabad rayonudur. Sabirabad rayonu. Bəli, düzdür cavabınız. Əziz tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Anar Qasımovdur. Anar, bir də sizi salamlayırıq. Necəsiz? Çox sağ olun, yaxşı olasın. Çox sağ olun. Anar, gəlin siz tamaşaçılarımıza özünüz haqqında qısaca olaraq məlumat verəsiniz. Buyurun. Mən Anar Qasımov, 2003-cü ildə Sumqayı şəhərində doğulmuşam. 2009-cu ildə Rəfail Ərzəyev adına Xocalıxan kənd tam orta məktəbin birinci sinifinə getmişəm. 2020-ci ildə həmin məktəbi bitirərək, qəbul imtihanında 514 bal toplayaraq Azərbaycan Dövlət İqtisad Universiteti biznesin idarə edilməsi ixtisasına qəbul olmuşam. Bundan başqa hobbi və maraqlarımda əsasən futbol, nağarada ifa etmək, bəzən kitab oxumaq, bunlardır və öz sahəmə uyğun araşdırmalar etməyi sevirəm. Naharada çalışırsınız, ifa edirsiniz. Musiqi məktəbini bitirmişsiniz, yoxsa həvəskar kimi? Bəli, bəli. 28 May Mədəniyyət evini bitirmişəm. Hətta. Sumqayıtda, bəli. Onda ritm duyumunuz yaxşı olmalıdır. Əgər zərb alətində ifa edirsinizsə,
ritm duyumunuz yaxşı olmalıdır. Anar, uğurlar sizə. Çox sağ ol. Keçək mövzu seçiminə. 5 mövzumuz var. Coğrafiyadan başlayaq. Olsun, olsun. Anar coğrafiyanı seçdi, biz Anarla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Və coğrafiyadan elə birinci sual. Xəzər dənizinin ən dərin yeri 1025 metrdir və bu Azərbaycan ərazisinə aid olan çökəklikdir. Həmin çökəkliyin adını söyləməlisiniz. Vaxt getməsin, Lənkəran çökəkliyi. Lənkəran çökəkliyi düzdür. Coğrafiyadan növbəti sual. Respublikamızın ərazisinin 50%-dən çoxunu bu iqlim tipi əhatə edir. Bu iqlim Kür Aras ovalığını, Aras boyu düzənlikləri, Samur Dəvəç ovalığını, Ceyran Çöl Acınoğur alçaq dağlarını tutur. İki iqlim yarım tipinə ayrılan bu iqlim tipi hansıdır? Vaxt getməsin, yarım səhra quru çöl. Düzdür. Və üçüncü sual. Kür çökəkliyi vilayətində yerləşən bu fiziki coğrafi rayon Acınoğur və Ləngəbiz tirələrinin canub ətəkləri ilə 0 metr yüksəklik arasında yerləşir. Tüyan çay, Göy çay, Girdiman çay və Axsu çaylarının ərazisində axdığı bu fiziki coğrafi rayonun adını söyləməlisiniz. Gəlsin vaxt. Vaxt getdi. Vaxtı dayandıraq. Dayandıraq. Küdrü Şirvan fiziki coğrafiya aynı. Küdrü Şirvan tamamilə doğrudur. Ana coğrafiyanın belə görünür ki probleminiz yoxdur. Olmamalıdır da sizin ixtisas qrupunuzu nəzərə alsaq. Amma coğrafiyada, coğrafiya mövzusunda cəmi 3 sualımız var. Ona görə mövzu dəyişilməlidir. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Olsun, biz yarışmamızı dil və ədəbiyyat mövzusunda davam etdiririk. Və belə bir sual. Otaq yuyuldu cümləsində işlənən feil, feilin hansı qrammatik məna növündədir? Vaxt getdi. Vaxt bitdi. Məçul növ. Məçul növ. Düzdür cavabınız, bəli. Dil ədəbiyyatdan növbəti ikinci sual. Yazılışı və tələffüzü eyni olan, lakin kökləri müxtəlif olan sözlər necə adlanır? Və əlavə olaraq qeyd etmək olar ki, bu sözlərdə qrammatik şəkilçilərin qoşulması ilə yazılış və tələffüz eyniliyi yaranır. Vaxt getdi. Bu bir termindir. Kömək haqqından istifadə edə bilərəm. Eləyə bilərsiniz. Bəli, bəli. Kimdən əlaqə saxlayaq? Qrup yoldaşım Mürşüd Sapparov. Mürşüdlə. Biz Mürşüdlə əlaqə saxlayırıq. Mürşüd, salam. Salam. Sizi mən Azərbaycanlıların verilişindən narahat edirik və Anar Qasımov iştirakçımızdır. Anar Qasımovu tanıyırsınız da yəqin. Bəli. Tanıyıram, qrup yoldaşımdır. Bəli, bəli, bəli. Sizdən kömək istəyir. Dil ədəbiyyatdandır. Sual belədir. Yazılışı və tələffüzü eyni olan, lakin kökləri müxtəlif olan sözlər necə adlanır? Və əlavə olaraq deyim ki, bu sözlərdə qrammatik şəkilçilərin qoşulması ilə yazılış və tələffüz eyniliyi yaranır. Homonimlər. Homonimlər. Daha doğrusu sinonimlər. Düzgün cavab sinonimlər. Sinonimlər. Bəli. Oldu. Çox sağ olun. Siz də sağ olun. Anar, Mürşü dedi ki, bu sinonimlərdir.
Əvvəlcə amonimlər dedi, sonra sinonimlər dedi. Yazılışı və tələffüzü eyni olan, lakin kökləri müxtəlif olan sözlər. Qərar vermək sizə qalır, təbii ki. Və nəzərinizə çatdırım ki, sizin bir kömək şansınız da var. Sizi eşidək, buyurun. Qeyd el, götürək də cavabı. Götürək. Hansı cavabı götürürsünüz? Sinonimlər. Qəbul edim cavabınızı, yoxsa kömək götürürsünüz? Omonim olsun, omonim. Omonim olsun. Bəli. Son cavabınızdır? Aha. Son cavabınızdır? Qəbul elədim. Sinonim nəyə deyilir? Sinonim... Nəyə deyilir sinonim? Yazılışı və deyiliş müxtəlif deyəsən. Yazılışı fərqli, ancaq mənaca eyni olan sözlər. Amonim nəyə deyilir? Yazılışı və tələfsi, kökləri fərqli olan. Eləmi? Cevabınız səhvdir. Bu sözlər amma formlardır. Yəni, məsələn, daşı sözü var. Əmir şəkilində olan feildir. Nə isə daşı. Sözün kökü daşımaqdır. Və bir də var daşı. Yəni, bu təsirli halda, təsirli halda olan isim. Bu sözlər homoformlar adlanır. Kökləri müxtəlif, amma yazılışı, tələffüzü eyni olan sözlərdir. Sizin ikinci kömək şansınız var idi. Mən ona görə sizə təklif elədim. Çox təəssüf, çox təəssüf anlar. Uğurlar arzulayırıq sizə. Biz isə keçirik növbəti seçim turumuza. Belə bir sual. Görkəmli şairimiz Əhməd Cavad bu İnzibati rayonun Aşağı Seyfəli kəndində dünyaya gəlmişdi. Qazaq Tovuz İqtisadi Coğrafi rayonunda yerləşən bu İnzibati rayonun adını söyləməlisiniz. Vaxt getdi. Lalə Rzazadə, Lalə xanım, buyurun cavabınız. Məncə bu Şəmkir rayonudur. Düzdür cavabınız. Lalə xanım, salamlayırıq sizi bir də. Necəsiz? Yaxşıyam, çox sağ olun. Yaxşı olun. Hazırsınız mı yarışmamızın? Bəli. Dəqiq? Əlbəttə. Əla. Lalə xanım, gəlin tanışlıqdan başlayaq, sonra isə keçək oyun turumuza. Buyurun. Mən Rızazadə Lalə, 2004-cü 22 mart Gədəbəy rayonunda anadan olmuşam. Gədəbəy rayonu 2010-cu il bir Saytam Orta Məktəbinin birinci sinifinə daxil olmuşam və 2021-ci ildə bir Saytam Orta Məktəbinin məzunu olmuşam. Hal-hazırda özüm Azərbaycan Dövlət Pedagoji Universiteti İbtidai Sinif Müəllimliyi ixtisasında təhsil alıram. Lalə xanım, hazırsınızsa yarışmamıza gəlin keçək mövzu seçiminə. Bəli. 5 mövzumuz var. Buyurun. Dil və ədəbiyyat. Olsun. Lalə dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Və sual belədir. Üçüncü otaq genişdir cümləsində say hansı cümlə üzv rolunda iştirak etmişdi? Geçin vaxt. Bəli. Vaxt getdim. Təyin. Təyindir, bəli, düzdür. Növbəti sual dil və ədəbiyyatdan. Hərəkət və ya hökmün hamıya aid olduğunu bildirən sadə cümlələrə nə deyilir? Vaxt getdi. Hərəkət və ya hökm
hamıya aid olur. Bu halda bunu bildiren sade cümlelere ne deyilir? Kömək haqqından istifadə edəsən olar. Olar. Niyə də yox? Kimə zəng edirik? Qardaşım Orxan. Orxana zəng edir. Biz Orxanla əlaqə saxlayırıq. Orxan, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Orxan, hal-hazırda sizin bacınız Lalə Zazadə yarışmamızın iştirakçısıdır və sizdən kömək istəyir. Dil ədəbiyyatdandır sual. Sual belədir. Hərəkət və ya hökmün hamıya aid olduğunu bildirən sadə cümlələr necə adlanır? Bu cümlələrə nə deyilir? Ümumi cümlələr. Ümumi cümlələr? Hə. Oldu. Çox sağ olun. Təşəkkür. Orxan deyir ki, ümumi cümlələr. Ümumi şəxsi cümlələr. Ümumi şəxsli cümlələr. Qəbul elədim cavabınızı. Bu, ümumi şəxsli cümlələrdir. Düzdür. Ədəbiyyatla aranız, Lalə xanım. Yaxşıdır. Yaxşıdır. Görək. Deməli, sual belədir. Gerilik, möhumat və cəhalətin kəskin tənqidi bu görkəmli şairin yaradıcılığında əsas məzmun istiqamətlərindən biri olmuşdu. Dindirir əsr bizi, millət şərgisi, bəxtəvər, oxutmuram əl çəkin, uşaqdır şeirləri bu qəbildəndir. Sözü gedən şeirlərin müəllifi hansı şairimizdir? Vaxt getməsi Mirzə Ələkbər Sabir. Bəli, bu Mirzə Ələkbər Sabirdir, düzdür. Mövzunu dəyişməliyik, Lalə xanım. Tarix və etnografiya. Tarix və etnografiya olsun. Biz yarışmamızı tarix və etnografiya mövzusunda davam etdiririk. Tarix və etnografiyadan sual. Şirvanşahlar, Sacilər, Rəvadilər dövlətləri. Adını çəkdiyimiz dövlətlərdən hansının paytaxtı Yezidiyyə şəhəri olmuşdu? Vaxt getdi. Şirvanşahlar, Sacilər, Rəvadilər. Bu variantlı sualdır. Ona görə xahiş edirəm səsləndirdiyiniz versiya düz olsun və mən onu qəbul etməli olacağım. Əmin olun ki, o düzdür. Çətinlik çəkirsinizsə köməyiniz var. Məncə bu Sacilər dövlətdir. Sacilər dövləti. Qəbul elədim. Mən sizə dedim ki, diqqətli olun, yəni bək kömək təklif elədim. Bu Sacilər deyil, bu Şirvanşahlar dövləti idi, səhvdir. Bir köməyiniz var idi, götürə bilərdiniz, mən sizə təklif elədim. Çox təəssüf, Lalə xanım, uğurlar sizə, üzülməyin. Təşəkkür. Biz isə keçirik növbəti seçim turumuza. Belə bir seçim sualı. Tinovrosso dağı Azərbaycan Respublikasının bu rayonu, Rusiya Federasiyası və Gürcüstan Respublikası sərhədində yerləşən dağdır. Bu dağ ölkəmizin hansı rayonunun ərazisinə aiddir? Tinovrosso dağı. Vaxt getdi. Veysəl Əhmədov, Veysəl, buyurun. Mənim fikrimcə bu Balakən rayonudur. Düzdür, bu Balakəndir, bəli. Veysəl Əhmədov növbəti iştirakçımızdır. Veysəl, sizi də salamlayıram, uğurlar arzulayıram sizə və buyurun, özünüzü təqdim edin. Mən Əhmədov Veysəl, 2004-2 avqustda Kürdəmir rayonunda Pirli kəndində anadan olmuşam. 2011-ci ildə Kürdəmir rayonu 1 saat tam orta məktəbə qəbul olmuşam və 2019-cu ildə yaşayış yerini dəyişdiyimə görə Kürdəmir rayonu Pirli kəndində tam orta məktəbə qəbul olmuşam və 2021-ci ildə həmin məktəbi qutarmışam.
Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihanlarda 454 bal toplayaraq Azərbaycan Dövlət Pedagoji Universitetinin tarix müəllimliyinə qəbul olmuşam və hal-hazırda birinci kurs tələbəsiyəm. Aydındır. Uğurlar sizə, Veysel. Keçək mövzu seçiminə. Bəli. 5 mövzumuz var. Birini indi siz seçməlisiniz. Tarix və etnografiya olsun. Tarix və etnografiya olsun. Veysel tarix və etnografiyanı seçdi. Biz Veysel ilə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Və sual belədir. 17-ci əsrin ikinci yarısında Səfəvilər dövlətində kəndlilərin bu təbəqəsi feodal torpağında yaşayırdılar. Lakin onlar öz alətləri olmayan kəndlilər idilər. Söhbət hansı kəndli təbəqəsindən gedir? Vaxt getdi. Rəncbər variantını deyirəm, rəncbər. Rəncbər. Qəbul edeyim? Bəli. Elədim. Bu rəncbərdir, düzdür. Növbəti sual. 1757-ci ildə Məhəmməd Həsən xan Qacar Qarabağa hücum etdi. Qarabağ xanı Pənah Əli xan ilə Məhəmməd Həsən xan Qacarın qüvvələri arasında baş verən döyüşdə birincilər qalib gəldi. Söhbət hansı döyüşdən gedir? Vaxt getdi. Keçəl, vaxt bitdi. Köməkdən istifadə eləyək. İstifadə eləyək. Tarix müəllimi Ülviyyə müəllimə ilə əlaqə saxlayacaq. Ülviyyə müəllimə. Biz Ülviyyə müəllimə ilə əlaqə saxlayırıq. Ülviyyə xanım, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir olsun. Ülviyyə xanım, sizi mən Azərbaycanlıyam verilişindən narahat edirik ki, Veysel Əhmədov iştirakçımızdır, sizdən kömək istəyir. Deməli, sual belədir. 1757-ci ildə Məhəmməd Həsən xan Qacar Qarabağa hücum etdi. Qarabağ xanı Pənah Əli xanla Məhəmməd Həsən xan Qacarın qüvvələri arasında baş verən döyüşdə birincilər qalib gəldi. Söhbət hansı döyüşdən gedir? Söhbət Qarabağ döyüşündən gedir. Çox sağ olun, Ülviyyə xanım. Təşəkkür edirik. Sağ olun. Ülviyyə xanım dedi ki, bu Xatın Arxı döyüşüdür. Razıyam. Yadıma düşdü. Biz de kabul edirik ve bu Xatın Arxı döyüşüdür, düzdür. Tarixdən üçüncü sual. Xilafət dövründə xilafətin paytaxtı ilə əyalətlər, o cümlədən Azərbaycan arasında əlaqə yaratmaq üçün xüsusi rabitə mərkəzləri, yəni poçtlar yaradılmışdı. Bu rabitə işində təlim görmüş göyərçinlərdən də istifadə olunurdu. Söz gedən rabitə mərkəzləri necə adlanırdı? Vaxt getdi. Vaxt bitdi. Versiyam yoxdur, doğrusu. Versiyamız yoxdur. Bir köməyiniz var amma. İndi yenə yığaqda müəllimiyəm. Yenə Ülviyyə xanımla əlaqə saxlayaq. Biz yenə Ülviyyə xanımla əlaqə saxlayırıq. Ülviyyə xanım, bir də sizi narahat edirik. Buyurun, buyurun. Yenə köməyinizə ehtiyac var. Tarixlə bağlı sualdır. Deməli, xilafət dövründə xilafətin paytaxtı ilə əyalətlər, o cümlədən Azərbaycan arasında əlaqə yaratmaq üçün xüsusi rabitə mərkəzləri, yəni poçtlar yaradılmışdı. Bu rabitə işində təlim görmüş göyərçinlərdən də istifadə olunurdu. Sözü gedən rabitə mərkəzləri necə adlanırdı? Bərik. Çox sağ olun, Ülviyyə xanım. Təşəkkür. Sağ olun. Ülviyyə xanım dedi ki, bu bəritdi. Qəbul edin. Biz də qəbul edirik. Ülviyyə xanıma təşəkkürlər. Bu bəritdir, düzdür.
Tarix və etnografiyanı çətin olsa da, amma Ülvə xanımın köməyi ilə bitirdiniz və gəlin keçək növbəti mövzuyə. Buyurun. Dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat olsun. Biz oyunumuzu dil və ədəbiyyat mövzusunda davam etdiririk. Və belə bir sual. Birinci tərəfi qeyri-müəyyənlik bildirən yiyəlik hal. İkinci tərəfi üçüncü şəxsin mənsubiyyət şəkilçisi ilə yaranan söz birləşmələri. Necə adlanır? Mənim fikrimcə bu ikinci növ təyin söz birləşmələrdir. Bəli, bu ikinci növ təyin söz birləşməsidir, düzdür. Növbəti sual. Günorta, bayaq, onda. Sadaladığımız bu üç sözün hər biri zaman zərfidir. Onlardan biri quruluşça sadə, digəri düzəltmə, bir digəri isə mürəkkəb zaman zərfidir. Bu ardıcıllıqla zərfləri quruluşuna görə müvafiq olaraq sıralayın. Ardıcıllıq olaraq deyərəm ki, birinci bayaq gəlir. Yəni, sadə olaraq. Sadə zaman zərfi. Aha. Onda düzəltmə, günorta, mürəkkəb. Düzdür, düzdür cavabınız. Üçüncü sual, ədəbiyyat sualı. Görkəmli sənətkar Nizami Gəncəvinin Sirlər Xəzinəsi poeması neçə məqalət və onlarla məzmuncə səsləşən neçə hekayətdən ibarətdir? Vaxt getdi. Məşhur Sirlər Xəzinəsi. Vaxt bitdi. Mənim fikrimcə bu 20 məqalət və onunla səsləşən 20 hekayət. Düzdür. Beləliklə bu mövzu da bitdi və üçüncü mövzu? Ümumi götürək. Ümumi götürək. Biz oyunumuzu ümumi mövzuda davam etdiririk. Və ümumidən sual. Belədir. Variantlı sualdır. Ələşrəf Əlizadə, Həmid Araslı, Əhməd Rəcəbli. Adı çəkilən bu görkəmli azərbaycanlılardan biri şərşünas alim, ədəbiyyatçı, tənqidçi, filologiya elmləri doktoru, professor. Azərbaycan Elmlər Akademiyasının akademiki olmuşdur. Bu doğru olanı tapmalısınız. Vaxt getdi. Filologiya elmləri doktoru... Görkəmli filologumuz bizim, şərşinət qalibimiz, ədəbiyyatçımız, həmçimiz. Bu kitabları var, bir dəqiqə ifadə olunur. Ən çox ədəbiyyatda belə deyək də, Həmid Araslı rast gəlmişəm o sözə, yəni filolog üçün belə deyək də, variantım Həmid Araslıdır. Həmid Araslı, qəbul etdim. Ələşrəf Əlizadə geoloq alimimizdir. Əhməd Rəcəbli isə seleksiyaçı genetik alim olmuşdu. Bu isə Həmid Araslıdır, düzdür. Növbəti sual. Bu muzey Bakı şəhərində, Neftçilər prospektində muzey mərkəzinin tərkibində yerləşir. Görkəmli dramaturq Cəfər Cabbarlının adını daşıyır. Günümüzə dək fondunda 137 mindən artıq eksponat toplanan sözü gedən muzey hansıdır? Vaxt getdi. Diqqətli olun. Fikir verin. Cəfər Cabbarlının adını daşıyır. Hörmətli dramaturq Cəfər Cabbarlının adını daşıyır. Bilib versiyonlar ki... Cəfər Cabbarlı uyğun dram teatrı demək istəyərəm. Söhbət muzeydən gedir. Evet, muzey teatrı nə idi? Cəfər Cabbarlı deyanda... Cəfər Cabbarlı adına nə muzeydir, yəni? Cəfər Cabbarlı adına... Muzey mərkəzini tərk... Yəni, muzey mərkəzidir, bu bir binadır. Orada bir neçə muzey var. Və həmən muzey də onun tərkibində yerləşir. Və dramaturq Cəfər Cabbarlının adını daşıyır.
Bak, demirəm, ədibimiz Cəfər Cabbarlının adını daşıyır. Məhz dramaturg kimi. Dram müziği, elə bir şey yoxdur, nə deyim mən ona? Cəfər Cabbarlının adını. Veysəl, cavabınız? Dıqlaliyyat müziği demək olar. Bak, siz nə desəsiniz, mən qabul edəcəm. Yəni, yenə də bu, yəni, siz qərar verin. Siz nə deyirsiniz? Yoxdur variant. Yoxdur variantınız. Təəssüf. Veysəl, mən dedim ki, görkəmli dramaturg Cəni Cəfər Cabbarlının adını daşıyır bu muzey, məhz dramaturg kimi Cəfər Cabbarlı, dramaturg Cəfər Cabbarlının. Dramaturji əsərlər harda göstərilir? Yəni yazılır, dramaturg bir əsər yazır, harda göstərilir o? Səhnələrdə göstərilir. Ha? Səhnələrdə göstərilir. Səhnələrdə. Səhnələr harda olur? Teatrlı. Bu Cəfər Cabbarlı adına Azərbaycan Dövlət Teatr Muzeyidir. Ayda, belə. Bəli, Teatr Muzeyi. Bax, belə bir muzey var. Heç şübhəm yoxdur ki, bu muzeydən sizin xəbəriniz yoxdur. Amma muzey mərkəzinin tərkibində belə bir muzey var. Çox maraqlı da bir muzeydir. Çox təəssüf, çox təəssüf. Biz isə keçirik növbəti seçim turumuza. Belədir sual. Bu rayon Şırvan düzündə və Böyük Qafqazın ətəklərində yerləşir. Daha əvvəllər Yeni Şamaxı adlandırılan bu rayonun adı sonralar ərazidə axan çayla eyni adlandırılmışdı. Səməndər Zayev və Rasim Balayev kimi böyük aktyorlar yetişdirmiş bu rayon hansıdır? Vaxt getdi. Cavidan Cəfərli. Məncə bu rayon Axsu rayonudur. Bu Axsu rayonudur, düzdür. Növbəti iştirakçımız Cavidan Cəfərlidir. Cavidan, uğurlar sizə. Çox sağ olun. Buyurun, təqdim edin özünüzü. Mən Cəfərli Cavidan. 2002-ci il dekabr ayının 24-də Neftçala rayonunun Qasaxkən kəndində anadan olmuşam. 2009-cu il Xırdalan şəhər 1 nömrəli tam orta məktəbə daxil olmuşam. 2020-ci ildə həmin məktəbi bitirib Bakı Dövlət Universitetinin tarix fakültəsinə daxil olmuşam. Hal-hazırda 2-ci kursam. Maraqlarım, hobbilərim sırasında futbol izləmək, futbol oynamaq, müxtəlif kitablar mütaliə eləmək, intellektual yarışlarda iştirak eləməkdir. Çox gözəl, Cavidan, vaxt itirməyək və keçək mövzu seçiminə. Mövzularımız, buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Cavidan dil və ədəbiyyatı seçdi. Biz Cavidanla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Kimya ilə bağlı kitablarda H2O, yəni su, natri xlor, xörək duzu və ferrum, dəmir və bu kimi kimyəvi işarələri gördükdə onların hansı yazı növünə aid olduğunu qərarına gəlməliyik? Vaxt getməsin, bu fikri yazı, ideografik yazı növüdür. Fikri, ideografik yazı tamamilə doğrudur, bəli. Növbəti sual. Ehtimal ki, məsələ xeyli uzanacaq cümləsində modal söz istifadə olunmuşdur. Onun mənacı hansı növdə olduğunu tapmalısınız. Vaxt getdi. Vaxt bitdi. Güman şübhə. Düzdür. Və üçüncü sual, ədəbiyyat sualıdır. Qardaşım oğlu Huşəngə, Gecənin əfsanəsi, Nişapurda günəş batarkən poemalarının hər üçü tərcüməyi hal şəklində qələmə alınmış əsərlərdir. Bu poemaların müəllifinin adını söyləyin. Vaxt getməsin. Məhəmməd Hüseyin Şəhriyar. Tamamilə doğrudur, bəli. Dil ədəbiyyat bitdi, növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya olsun, biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk.
Və sual belədir. 1027-ci ildə Şəddadilər dövlətində hərbi məqsədlə Araz çayı üzərində Xudafərin körpüsü inşa edildi. Bu körpü hansı Şəddadi hökmdarının hakimiyyəti zamanında tikilmişdir? Vaxt getdi. Beləliklə, hökmdar ağlıma gəlir, sadəcə onu tapa bilməm, dilimin ucunda dadı. Şəddadilər dövlətində hansı hökmdarlar olub? Əbüləsfar Şavur var idi. Əbüləsfar Şavurdan əvvəlki hökmdardır, amma onun adını xatırlamıram hal-hazırda. Köməyiniz var? Köməkdən istifadə eləyək. Kimlə əlaqə saxlayıq? Ülkər xanımla. Ülkər xanımla? Bəli. Biz Ülkər xanımla əlaqə saxlayırıq. Ülkər xanım, salam. Salam. Sizi mən Azərbaycanlıyam verilişindən narahat edirik. Cavidan Cəfərli iştirakçımızdır. Bir sualda çətinliyi var, sizdən kömək istəyir. Sual tarixlə bağlıdır. 1027-ci ildə Şəddadilər dövlətində hərbi məqsədlə Araz çayı üzərində Xudafərin körpüsü inşa edildi. Bu körpü hansı Şəddadi hökmdarının hakimiyyəti zamanında tikilmişdi? Fəzli bin Məhəmmədin. Çox sağ olun, Ülkər xanım. Təşəkkür edirəm. Buyurun. Ülkər xanım dedi ki, bu Fəzl ibn Məhəmməddir. Qəbul edirəm. Əlbəttə qəbul eləməlisiniz, çünki bu Fəzl ibn Məhəmməddir, düzdür. Tarix və etnografiyada növbəti sual. Monqol işğalları dönəmində Azərbaycanda yerli feodallara öz malikanələrini idarə etmək üçün verilən icazə sənədi necə adlanırdı? Vaxt getməsin. Yarlıq. Düzdür. Və tarix və etnografiyadan üçüncü sual. Bir kömək şansınız getdi. Üçüncü sual belədir. Azərbaycan Xalq Cümhuriyyətində 1918-ci il noyabrın 16-sında yenidən fəaliyyətə başlayan Milli Şura noyabrın 20-sində Azərbaycan parlamentinin yaradılması haqqında qanun qəbul etdi. Qanuna əsasən, tək palatalı parlament neçə üzvdən ibarət olmalı idi? Vaxt getdi. İstifadə eləyək. İstifadə eləyək. Kimlə əlaqə saxlayaq? Yenə Ülkər xanıma. Yenə Ülkər xanımla biz əlaqə saxlayırıq. Ülkər xanım. Bəli, buyurun. Bir də sizi narahat etmək məcburiyyətindəyik. Yenə köməyinizə ehtiyac var. Azərbaycan Xalq Cümhuriyyətində 1918-ci il noyabrın 16-sında yenidən fəaliyyətə başlayan Milli Şura noyabrın 20-sində Azərbaycan parlamentinin yaradılması haqqında qanun qəbul etdi. Qanuna əsasən, tək palatalı parlament neçə üzvdən ibarət olmalı idi? 120. Çox sağ olun, Ülkər xanım. Buyurun. Buyurun. Ülkər xanım dedi ki, 120 nəfərdən ibarət olmalı idi. Başqa variant yoxdur, qəbul edirəm. Şübhələnirsiniz müəlliminizin? Yox. Cavabını. Düz 120 deyirsə. Onda niyə deyirsiniz başqa variantım yox? Bu 120 idi. Bəli, 120 üzvdən ibarət idi, amma heç vaxt 120 olmadılar onlar, amma nəzərdə tutulmuşdu ki, 120 olsunlar. Düzdür. Və üçüncü mövzu. Ümumi mövzu. Ümumi mövzu və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Belədir sual, çox maraqlı sual. Romans, qəzəl, balet, opera. Dahi Üzeyir Hacıbəyli bu musiqi janrlarından birində əsər bəstələnməmişdir. Yenə variantlı sualdır, bir cavab istəyəcəm sizdən. Vaxt getdi. Romans, qəzəl,
gezer evet denemişim ama palet bir de opera dahi izleyici belli bu müziği canlıların birinde eser bestelenmemiştir. Beləliklə vaxt bitdi. Opera dəqiq var opera. Romans qəzəl balet arasında qalmışam. Balet. Balet. Bəli. Qəbul elədim. Dediyim kimi. Dediniz opera 100% var. Əlbəttə təbii ki, Leyli Məcnun, Koroğlu, o hamısı operalardır. Sevgili canan, sənsiz Gəzəld. Bu romanslardır. Romans gəzəllərdir. Balet janrına, çox qəribədir ki, balet janrına Üzeyir Hacıbəyli müraciət evet. etməmişdi. Bəli, bu baletdir, düzdür. Növbəti sual. Gün keçdi, tam metrajlı bədii filmi Gürcü Familiyası hekayəsi əsasında ekranlaşdırılmışdı. Hekayənin və filmin ssenari müəllifi hansı tanınmış ədibimizdir? Vaxt getdi. Gün keçdi. Bu ədibimiz çox görkəmli ədibimizdir. Ağlımda bir ad var, Anar. Anar. Bəli. Ağzınızda olan adı qəbul edim. Edim. Etdim. Bu xalq yazıçımız Anardı. Düzdür. Anarın bir çox əsərləri əsasında teatr tamaşaları da qoyulub, filmlər də çəkilib. 9-cu sual. Cavidan. 9-cu sual. 2020-ci ildə Türkiyə, Özbəkistan və İranla birlikdə Azərbaycanın bu sənət növü UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil olmuşdur. Məşhur nümayəndələri Sultan Məhəmməd, Kəmaləddin Behzad və başqaları olan bu sənət növü hansıdır? Vaxt getdi. Vaxt bitdi. İpucu üçün sizə deyim ki, təbii ki, bu təsviri incəsənət növlərinə aiddir. Bu, kiçik anlamınla həmahəngdir bu sənət növü, kiçik, yəni kiçiltmək. Cavabınız var, Cavidan, çox gözlədik, çox mən ipucunu da verdim. Yəni... Yox, cavab. Çox təəssüf. Bu miniatür sənət deyil. Miniatür sənəti. Cavidan, sözün əsl mənasında, siz bilmirəm necə, mən üzüldüm. Çünki siz artıq yəni, finalın astanasındaydınız. Çox təəssüf, çox təəssüf. Üzülməyin, bu oyundu. Yəqin belə də olmalıydı, yəni qismətdir. Gələn dəfə bizim şans oyunlarımız var. Yəni istəsəz, o oyunda da iştirak edə bilərsiniz. Yəni Kəmaləddin Behzad özü miniatür sənətinin ən parlaq nümayəndələrindən biridir. Bu sizin tarix dərslərinizdə də var. Əslində mən elə bilirdim ki, Kəmaləddin Behzadın adı gələn kimi siz bunu tapacaqsınız, biləcəksiniz ki, bu miniatür sənətidir. Heç ağlıma gəlmədi. Tarixdə oxuyursunuz, tarixçisiniz. Ən azından elə müasir Azərbaycanın tarixini bilməlisiniz ki, 20-ci ildə bu UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil olmuşdu. Yəni, belə faktları bilmək lazımdır, həqiqətən. Çox təəssüf. Və əziz tamaşaçılar, çox təəssüf ki, bu oyunumuz qalibsiz oldu. Olur, elə də olur. Bu oyundur, yarışmadır.
Yani biz elbette ki istedik ki galibimiz olsun ama talih ele getirir ki galibimiz olur bazı yarışmalarda. Belə istekli tamaşaçılar maraqlı bəyqələri arxada qoyaraq daha bir yarışma günümüzü sonuna gəlib çatdıq. Həqiqətən maraqlı oldu ona görə ki, gənclərimiz qalibiyyət uğrundan savaşdılar, mübarizə apardılar və hətta finala qədər gəlib çatan oldu, amma finalın aşamasında bəlkə həyəcan, bəlkə hansısa bir faktor onlara mani oldu və oyunumuz qalibiyyətsiz sonlandı. Mütaliyə zamanı sizinlə də paylaşmaq istədiyim belə bir fikirlə qarşılaşmışdım. Deyilirdi ki, bilik asan danışılan, yaxşı gizlədilən, paylaşdıqca çoxalan sərvətdir. Əziz gənclər, bu sərvəti qazanmaq sizin əlinizdədir. Bunun üçün elmin, mariflənməyin yolunu tutun. Sizə bütün başlanğıclarınızda uğurlar arzulayırıq və deyirik, yolunuz həmişə açıq olsun. Bugünlük bu qədər, gələn həftə görüşmək ümidi ilə, hələlik.